biz danışırıq ki, paraşütdən tullanan əlilliyi olan şəxs, ölkəyə qızıl medal gətirən əlilliyi olan şəxs, beynəlxalq layihədə filan mükafatı almış əlilliyi olan şəxs və bu müqayisənin içində biz bütün digər sosial qruplardan ayırdığımız, təhsildən, digər inzibati şeylərdən məhrum etdiyimiz şəxsləri üz-üzə qoyuruq ki, bax onlar var, amma sən orada yoxsan, sən o sırada deyilsən. Mən indi motivasiya bazlıq, yəni əlilliyi olan şəxslərin motivasiya obyekti kimi istifadəsi və onun həm cəmiyyətdə, həm qurumlarda, həm də elə əlilliyi olan şəxslərin özündəki təsiri barəsində danışmaq istəyirəm. Gəlin bir şeydə konkretləşdirək. Məsələn, biz motivasiya bazlıq deyəndə nəyə nəzərdə tuturuq? Çox vaxt görürsünüz ki, əlilliyi olan şəxslərin hər hansı bir plakatı yerləşdirilir ya da video çəkilir, televiziyada olur, hər hansı bir korporativ şirkətin, korporativ sosial məsuliyyət layihəsində olur ki, bir uğurlu əlilliyi olan şəxs göstərilir, onun bir gündəlik həyatı, necə çətinliklərə qalib gəlməsi, nələr əldə etməsi və axırda da bir sloqanvari bir cümlə gedirir ki, o bütün bu əngəllərə baxmayaraq bunları bacardı. Və burada bir sual ortaya çıxır ki, bu motivasiya cümləsi əslində kimə ünvanlanıb? Əlilliyi olan şəxslərə, yoxsa əlilliyi olmayan şəxslərə? Mən deyərdim ki, əksər hallarda bu cümlənin ünvan sahibi əlilliyi olmayan şəxslərdir. Niyə görə? Çünki əgər biz əlilliyi olan şəxslərə, əlilliyi olan bir şəxsin uğurunu götürüb deyiriksə ki, bu insanın bu uğurları var, biz onun arxasındakı addımları da izah etməliyik. Məsələn, əgər bugün gəlib deyirik ki, Cəmlə Məmmədli 2 kitab müəllifidir, o filan yerdən tərcümələr edir, filan yerlərə gedib, filan ölkələri gəzib, biz onun ardınca deyə bilməliyik ki, Cəmlə Məmmədli filan təhsil müəssisəsində, inklüziv təhsil müəssisəsində təhsil alıb, müəyyən savada yiyələnib və bunun sayəsində, burada öyrəndiyi biliklərin sayəsində özünü bu dərəcəyə çatdıra bilib. Amma biz bunu deyə bilmirik. Biz sadəcə individual bir fərdi götürürük, onun uğurlarını əlləyirik, sıxırıq, toxuyuruq, öz istədiyimiz formaya salırıq və gətirib örnək kimi insanların önünə qoyuruq. Və bu da dediyim kimi, bu əlilliyi olmayan şəxslərə örnəkdir ki, onlar baxıb desinlər ki, buna bax, bu əlilliyi ola bilər, filan şeylər eləyib. Onda deməli, mən daha çox şey bacara bilərəm. Çünki mənim imkanlarım var, çünki mənim təhsil hüququm var, çünki mənim bu ölkədə, bu şəhərdə sərbəst hərəkət etmə azadlığım var. Çünki iş yerlərim mənim üçün əl çatandır. Deməli, mənim üçün heç bir məhdudiyyət olunmalıdır. O, bu məhdudiyyətlərlə eləyibsə, mən niyə etməməliyəm? Bəs əlilliyi olan şəxslərdə necə bir imic yaradır bu obraz? Əksər hallarda mənfi. Çünki əlilliyi olan şəxslər bu zaman, bu motivasiya şeylərin daxilində 2 ilə bölünür. Biri uğurlular, üzr istəyirəm, onun dırnaqçasını almalıyam, uğurlular ki, onlar müəyyən bir şeylər bacarıblar, qalibiyyətlərə yeniblər, uğurlar qazanıblar. Bir də ki, uğursuzlar. Onlar eyni şeyləri edə bilməyiblər, evlərinə qapanıblar. Yəni, necə deyim, ümumiyyətlə uğursuz insanlar və uğursuz psixologiyaya malik insanlar. Biz o zaman həmin bu hadisələri yaşadıqlarını, nəyisə əldə edə bilməmələrini həmin şəxslərin günahı kimi göstəririk. Ümumiyyətlikdə sistemin problemi kimi yox, müəyyən bir qrupun bacarıqsızlığının nəticəsi kimi göstəririk. Bəs yaxşı, bu uğurlular və uğursuzluqlar kimə faydalıdır? Yəni, bu anlayış nə üçün var? Nə üçün biz bunu yaradırıq? Nədən istifadə edirik? Çox təəssüf ki, bu anlayışdan istifadə edən əksər hallarda dövlət qurumları, QHT-lər və hətta beynəlxalq təşkilatlar və fərdi şəxslərdir. Bu onların bir növ, mən bu sözdən istifadə edirəm və bəzən insanlara xoş gəlmir, amma savab point toplama məntəqəsidir. Yəni, onlar belə düşünürlər ki, müəyyən bir əlilliyi olan şəxsi götürüb, onu uğurlu şəxs kimi önə çıxardanda, digər əlilliyi olan şəxslərə örnək göstərəndə müəyyən qədər savab qazanmış olacaqlar. Həm də ki, başqa əlilliyi olan şəxslərə necəsə belə, yəqin ki, öz fantaziyalarında mövcud olan bir şəkildə kömək etmiş olacaqlar. Hətta bunun üçün bir çox layihələr də həyata keçirilir. Biraz da o layihələr haqqında danışmaq istəyirəm. Çox vaxt əlilliyi olan şəxsin məşğulluğu, təhsili və ümumiyyətlə cəmiyyətə adaptasiyası, bu artıq nə deməkdirsə, adamda belə bir təəssürat yaradır ki, əlilliyi olan şəxslər 20 il həbsxanada olmuş və sonra həbsxanadan çıxmış, cəmiyyətə adaptasiya olmaya çalışan fərdlərdir ki, bu başqa bir sual ortaya çıxır ki, 20 il ərzində, yəni əlilliyi olan şəxs 20, 30,
40 yaşına çatana kimi bu adaptasiya prosesi, cəmiyyətə daxil etmə prosesi hardaydı? Biz niyə sonradan başlayıb sanki bu onların adaptasiya problemiymiş kimi göstəririk? Amma bu hələ ki biraz sonrasının müzakirəsidir. Bu adaptasiya, məşğulluq və təhsil üçün müxtəlif layihələr həyata keçirilir. Mən bu layihələrin çoxsunu bir qədər kobud səslənsə də üzr istəyirəm, divar kağızı layihələri adlandırıram. Çünki onlardan verilən sertifikatlar əksər hallarda divar kağızı kimi daha faydalıdır, nəinki real həyatda belə iş imkanı və ya hər hansı başqa bir bacarıq kimi. Lakin nədənsə bu layihələr çox məşhurdur. Böyük grantlar alınır, istər yerli, istər beynəlxalq təşkilatlardan. Böyük adamlar gəlib böyük sözlər verirlər. Onlar əlilləri xilas edəcəklərinə bir növ vicdan and içmiş şəxslərdir və onlar başlayırlar bu layihələri icra etməyə. Bu layihələrin də icrasında çox vaxt, yəni dediyim kimi uğurlu ya da cəmiyyət tərəfindən tanınan bir çox əlilliyi olan şəxs seçilir. Onlar ön sıralarda olur ki, mən də çox vaxt belə layihələrdə iştirak etmişəm, yalan deməyəcəm. Amma ən azından gələcək evimin divar kağızı olacaq, problem deyil. Yəni olur və həmin şəxsləri gətirirlər, ön sıralarda əyləşdirirlər. Sonra bir neçə həqiqətən ehtiyacı ola biləcək əlilliyi olan şəxsləri gətirib və onlara ümumi bir şəkildə nəyisə öyrətməyə çalışırlar. Amma məsələ bundadır. Mən ya da başqa bir əlilliyi olan şəxs, daha belə deyək ki, sərbəst şəkildə böyümüş, daha çox çıxış imkanları əldə etmiş. Bu layihələrdə iştirak edəndə bəlkə ən azından bir əlaqə, gələcəkdə ona faydalı olan bir şəxslə tanış olma imkanı əldə edə bilər. Lakin təəssüf ki, Azərbaycandakı təhsil səviyyəsi ən aşağı olan qrup, bəli, bu belədir, əlilliyi olan şəxslər hazırda Azərbaycanda təhsil səviyyəsi ən aşağı olan qruplardan biridir. Xüsusilə də ali təhsil səviyyəsi faciəvi şəkildə aşağıdır. Çünki Azərbaycanda əlilliyi olan şəxslər üçün uyğun yalnız bir universitet var. Onda ballar çox yüksəkdir. Mən 2 dəfə qəbul ola bilmədim. Yəni, hazırda təhsil səviyyəsi ən aşağı olan qrupu gətirirlər və onlara yüksək səviyyəli dərslər keçib, sanki onlar dərslərdən də öyrənməyəndə, nəsə qazanmayanda onların günahıymış kimi göstərməyə çalışırlar. Yəni ki, biz gəldik, bunu sizə verdik, sizə uğur yolunu göstərməsi üçün cəmləni də gətirdik, siz ondan örnək almadınız və onun etdiyi kimi çalışmadınız, onun etdiyi yerlərdə getmədiniz, işləmədiniz, bacarmadınız. Bu minnət qoyma hadisəsi sistemi hər tərəfli sarmış bir şeydir. Dövlət qurumlarında, QHT-lərində, beynəlxalq təşkilatlarda, hətta adi bir şəxslərdə belə. Bəzən yoldan keçir, kimsə deyir ki, sizə kömək etmək istəyirəm. Mən deyirəm, ehtiyac yoxdur, sağ olun. Və mənə bir göz süzürür ki, mən kömək istədim, bu da mənə naz eləyir. Və eyni düşüncə tərzi, küçədən keçən adi adamda olan düşüncə tərzi qurumlarda da var. Onlar da nəsə bir layihə həyata keçirəndə bir minnət qoymaqla, biz bunu əlilliyi olan şəxslər üçün, onlar üçün etdik, onların gələcəyi uğurları üçün etdik şəklində bir özündən razılıqla həyata keçirilir. Təbii ki, belə bir formada bu düşüncə ilə həyata keçirilmiş layihələrin nə qədər uğurlu olacağı məncə heç kəs üçün belə sual altında olmamalıdır. Və bir digər məsələ var ki, biz bu vaxt, yəni bunlardan danışanda ki, qurumlar belə eləyir, filan kəslər belə eləyir, cəmiyyət belə davranır. Bütün bunlardan ən təsirlənən qrupun elə hədəf alınan qrup olduğunu unuduruq. Biz dedik ki, bayaq əlilliyi olan şəxslər 2 qrupa bölünür. Ümumiyyətlə ictimaiyyətin gözündə uğurlu olanlar və uğursuz olanlar. Bir də başqa bir qrup da var ki, onlar öz içlərində, özlərini bəlkə də belə bölüblər, narazılar qrupu. Onlar bütün bu hadisələri görür və bunlara etirazını bildirir. Mənim kimi bəlkə də gülümsəyə demir, daha əsəbi, daha aqressiv şəkildə deyir, daha belə konkret formada deyir. Və cəmiyyət tərəfindən onlar narazı, heç nədən belə məmnun olmayan, aqressiv qrup şəklində qiymətləndirilir. Demirəm ki, bu sifətdən heç bir doğru deyil, əlbəttə doğrudur. Amma həmin hadisəyə gətirilən addımları biz yaddan çıxarıb, çox vaxt onların etirazını əlilliyi olan şəxslərin xasiyyəti kimi başa düşürük. Yaşanılan hadisələrin nəticəsi yox, onların xisləti kimi göstərilir. Amma bu ön mühakimə, insanların beyninə yerləşmiş ön mühakimə reallığa əsaslanır. İnsanların səbəbini öyrənməyə cəhd etmədiyi, ignor etdiyi və səbəbini öyrənəndə də, daha doğrusu göstəriləndə də, televiziyamızda arxasında belə ağlamalıyız fon musiqisi olan verilişlərdə göstərdiyi səbəblər əsaslanır. Yəni, real şəkildə biz demirik ki,
Əli olan şəxslərin iş imkanları yoxdur. Ona görə yox ki, onlar bir kursa gedib aldıqları kağız parçası həqiqətən, yəni isti printerdən çıxmış kağız parçasını iş tapa bilmirlər. Yox. Biz onu deməliyik ki, əli olan şəxslərin ən erkən yaşlardan etibarən təhsilləri yoxdur. Adi uşaq bağçasına belə əli olan şəxslər gedə bilmir. Və onlar gedə bilməyəndə onların valideynləri də, xüsusilə də anaları, birinci tərbiyə verici Azərbaycanda, onlarla bərabər evdə qalır, cəmiyyətdən təcrid olunur. Ailə, valideyn, ana, övlad hər biri birlikdə cəmiyyətdən təcrid olaraq illər keçirirlər. Bu illər artıq keçir gənclik illərinə və sonra da cəmiyyət, dövlət, bütün qurumlar onların üstünə düşür ki, sən nəsə etməlisən, sən nəsə bacarmalısan, bu zincirləri qırmalısan, bu əngəlləri aşmalısan. Bu bir qədər fantastik bir arzudur. Yəni, çoxumuzun qanadları yoxdur. İndi biraz da bu həqiqətən o əngəlləri aşmış insanlardan danışaq. Təəssüf ki, mənim də gənclikdə etdiyim bəzi səhvlər nəticəsində artıq əngəlləri aşmış şəxslərdən biri mən sayılıram. Və mən bunlara həm də ingiliscədə deyəcəm, üzr istəyirəm, poster child deyirəm. Yəni, necə deyim, nümayişkarə şəkildə hər hansı bir tədbirlərin ən belə ön sırasında əyləşdirilən qurumlarda ilk dəvət alınan şəxslər, bəlkə də bundan sonra almayacağım, bilmirəm. Yəni, bu şəxslərin özündə nə yadır? Böyük bir məsuliyyət, böyük bir təzyiq. Mən indiyə kimi çölə çıxanda özümə belə kədərli, qaşqabaqlı görünmə icazəsi verə bilmirəm. Yəni, heç bir şəkildə, hətta ən çətin günümdə belə mən məcburam gülümsüyüm, ən belə səliqəli, şarmlı halımda gəlib, necə ki, bugün görürsünüz burada. Əlbəttə ki, durub bəzənmək mənim əhvalıma uyğun deyildi. Yəni, cüməz günüdür. Çünki mən cəmiyyətə bir şey isbat etməliyəm. Ki, 50 olan şəxslər aqressiv deyil. 50 olan şəxslər pozitivdir. 50 olan şəxslər cəmiyyətin dəyərli üzvüdür. Bu niyə mənim vəzifəmdir? Çünki mən cəmiyyətin qarşısında bu örnək kimi qoyulmuşam. Mənim burada danışdıqlarım bütün 50 olan şəxsləri təmsil edir, cəmləni yox. Bu əslində nə qədər yanlışdır. Biz nə qədər həmin o sosial qrupa pislik edirik, onu bilmirəm necə izah edeyim. Özüm də bu çarxın bir hissəsi olduğuna görə. Təəssüf ki, bu qurumların da, hətta beynəlxalq təşkilatların özünün də dəfələrlə təkrarladığı səhvdir ki, bir nəfəri gətirib bütün sosial qrupun adından əyləşdirirlər və onu təkrar danışmağa, hərəkət etməyə məcbur eləyərək bir növ ikonasına çevirirlər ki, sən onları təmsil edirsən, sənin etdiyin hər bir yanlış onların yanlışıdır, sənin etdiyin hər bir doğru onların doğrusudur və onlar əgər sənə bənzəmirsə, bu onların ayıbıdır. Bu ağır məsuliyyət isə əlil olan şəxslərin arasında da uçurumun yaranmasına səbəb olur. Çünki biz dedik, uğurlu, uğursuz narazılar, lakin bu təkcə cəmiyyətin gözündə olan fərqlər deyil. Əlil olan şəxslər də bir sosial qrupdur, bir-birlərindən ünsiyyət qururlar, müəyyən bir, sözün əsl mənasında Facebook qrupları belə var və dostluqlar edirlər, müəyyən yerlərdə rastlaşırlar və bu ayrı seçkilik həmin o cəmiyyətin içində də özünü göstərir. Məsələn, mən özümü etiraf etməliyəm, boynuma alıram ki, bu yaşıma qədər bəzi əlil olan şəxslər var ki, mən onlarla bir yerdə cəmiyyətin içində görünmək istəmirdim. Düşünürdüm ki, bu ümumilikdə əlil olan şəxslərin imicinə pis təsir edir. Biz insanlarda başqa cür fikir yaradırıq ki, ya da insanlar mənim haqqında da belə düşünəcəklər ki, bu əlil olan şəxs belədir, deməli cəmiyyət də belədir. Dediyim kimi, bu mənim ayıbımdır. Amma bu ayıbı yaşadanlar da tək mən deyiləm. Bu ayıbı yaşadan qurumlar var, şəxslər var, media var ki, onlar durmadan insanları qruplaşdırırlar və bu qruplar bir-birinə qarşı qoyurlar, suni rəqabət ortamı yaradırlar. Və bu rəqabətin içində zərər görən qrup yenə əlil olan şəxslərin özü olur. Yenə onlar başqa bir ön mühakimədən əziyyət çəkirlər. Çünki biz bunları edən hər kəsə danışdırsaq, onlar deyəcəklər ki, bizim istədiyimiz odur ki, cəmiyyətin beynində əlil olan şəxslərin imicini dəyişək. Onlara başqa cür izah edək ki, yox, siz səhv bilirsiniz. Əlil olan şəxslər əslində hər şeyi bacarar. Ki, bunu etməyə çalışarkən əslində tamamilə başqa bir ön mühakimə yaradırlar. Daha böyük ön mühakimə ki,
artıq 50 olan şəxslərin imkan səviyyəsini belə aşır. Onlara birbaşa psixoloji zorakılıq eləyir ki, siz də elə olmalısınız. Niyə olmadınız? Bu sizin günahınızdır. Çünki bugünə kimi biz deyirdik ki, 50 olan şəxslərin məhdud imkanları var. Biz onu atırdıq ki, sağlamlığa belə də imkan vermir. Ya deyirdik ki, təhsili yoxdur. Ya deyirdik ki, küçədə hərəkət edə bilmir, şəkillər uyğun deyil. Amma bütün bunlardan sonra, bütün bu motivasiya cümlələrindən, bu uğurlu insanların nitqlərindən sonra gəlib bir nəticəyə çıxırıq ki, yox, filan kəs bacardısa, bəhmən kəs bacarmırsa, burada sistemin günahı yoxdur. Deməli, istəyən bacarır da, bacarana baş qurma. Sən niyə bacarmadın? Və bu təzyiq 50 olan şəxslərin özündə, valideynlərində, nəsillərində, köklərində hiss etdiyi bir təzyiqdir ki, son illərdə bu da artmaqdadır və mən fəsadlarını indidən təsəvvür belə edə bilmirəm. Çünki mənim dediyim hazırda, indi isti-isti baş verən hadisələrdir. 10 il sonra bu motivasiya bazlığın, 50 olan şəxslərin durmadan orada-burada reklam edilməyinin və digər sosial məsələlərinin həmin bu reklamların filan kəs bacardı, filan kəs zəncirlərə qırdığının arxasında, kölgəsində qalmağının nəticəsini mən təsəvvür edə bilmirəm. Bilmirəm ki, 10 ildən sonra bu insanlar nə düşünəcəklər özləri haqqında? Başqalarını durmadan orada-burada reklam edənləri görən gənc, yeniyetmə 50 olan şəxslər böyüyəndə görəndə ki, yox, axı mən onları edə bilmirəm. Mənim filan yerə imkanım çatmır, mən bəhmən yerə gedə bilmirəm. Mənim ailə vəziyyətim imkan vermir ki, mən böyük şəhərə gəlim filan şey edim. Mən təhsil alma imkanım getmir. İstər maddi olsun, istər bəlkə fiziki, bəlkə də marağı yoxdur. Və bu insanlar bütün bu uğursuzluqları bir də ki, başqalarının parlaqlığı kölgəsində yaşayacaqlar və özlərinə 2 qat artıq qapanacaqlar deyə təxmin edirəm. Ya da başqa daha ciddi problemlərlə üzləşəcəklər. Çünki artıq onlara təzyiq tamamilə başqa formadadır. Mənim görmədiyim, mənim gənclikdə görmədiyim formada. Çünki mən gəncliyimdə nələr görürdüm? 50 olan şəxsdən uğurlara deyiləndə çox vaxt, yəni ən yaxşı halda hər hansı 50 olan şəxsin əl işi olurdu, ya bir rəsm əsər çəkirdi, ya nəsə toxuyurdu. Gəlirdi televiziyaya, orada çox mehriban üzlü bir xanım deyirdi ki, oy, həyatımda bu qədər gözəl bir şey görməmişəm. Çox tərifliydi, tərifnamə oxuyurdu və sonra səhnə bağlanırdı, hər kəs gedirdi evinə. İndi isə biz danışırıq ki, ay paraşütdən tullanan 50 olan şəxs. Ölkəyə qızıl medal gətirən 50 olan şəxs. Gedib BTS-in danışdığı 50 olan şəxs. Beynəlxalq layihədə filan mükafatı almış 50 olan şəxs. Və bu müqayisənin içində biz bütün digər sosial qruplardan ayırdığımız, təhsildən, digər inzibati şeylərdən məhrum etdiyimiz şəxsləri üz-üzə qoyuruq ki, bax onlar var, amma sən orada yoxsan, sən o sırada deyilsən. Hə, belə bir şeydir bu motivasiya bazlıq. Və bu təkcə Azərbaycanda deyil. İndi bilirəm, biz çox vaxt düşünmək istəyirik ki, hər şey Azərbaycan belədir, bizim insanlar belədir, dərk eləmirlər. Orası elədir, amma bu təkcə Azərbaycana məxsus deyil. Beynəlxalq səviyyədə belə bir motivasiya bazlıq hökm sürür. Və bu qədər ağır bir vəziyyətdədir ki, mən bir vaxt bir məqalə yazmışdım öz həyatım haqqında. Bir qəzetdə çap olunmuşdu və orada bir nəfər rəy yazmışdı ki, Nik var, bəlkə də tanıyırsınız. Bəli. Bəs bu necə özündən belə razı yazıb? Güya o Nikdir ki, belə yazıb özündən razıdır. Adam Niki tanıyırsınızsa, əgər bilirsiniz ki, çox güclü motivatordur. Və bir də təəssüf ki, bu motivasiya məsələsi də artıq motivatorluq səviyyəsindən qalxıb və beynəlxalq səviyyəyə qalxıb. Çox, istəyirəm burada biraz fikrimi toplayım. Həmin o dediyim Nik adlı şəxs motivatordur, öz ölkəsində Amerikada olduqca məşhurdur, beynəlxalq turlara çıxır, bir neçə dənə kitabı var, bütün dünyaya motivasiya verir və təsadüfə baxın ki, həm də 50 olan şəxsdir. Lakin insanların beynində o qədər bu Nik motivatordur, Nik 50 olan şəxsdir. Birləşib ki, olub Nik həm 50 olan şəxs, həm motivator yox, Nik motivator olan 50 olan şəxs olub. Bunun fərqi nədir? Məsələn, mən cəmləyəm. Mən buradan gedəndə gedib motivasiya mətni yazıb çap eləməyəcəm, sizə paylamayacam. Mən oturub öz işimi görəcəm ki, deadline artıq keçməkdə oğlan. Gedib öz ev işimi görəcəm. Lakin mən motivator deyiləm.
Filan kəs motivatordur. Onun işi başqalarına motivasiya verəcək kitablar yazmaqdadır. Mən o kitabları nə qədər faydalı hesab edirəm, bu başqa bir sualdır. Amma yenə elə insanlar da var ki, onun işi o kitabları yazmaq, çıxıb səhnələrdə oratorluq eləmək və insanlara motivasiya verməkdir. Amma bu sırf insan əlili olan şəxs olduğuna görə deyil, onun bu sahədə qabiliyyəti olduğuna görə, marağı olduğuna görə, istəyi olduğuna görədir. Beynəlxalq aləmdə isə bunu artıq başqa bir şeyə çeviriblər. İstənilən əlili olan şəxsi, əgər bir balaca uğurluğu varsa, bir balaca star işığı varsa, səhnəyə çıxarıb motivator olmağa məcbur edirlər. Sözün əsl mənasında. İstəyirlər ki, o çıxsın, başqalarına öyrətsin ki, o bunu necə bacardı. O da biraz gülməlidir, çünki yenə başqa ölkələrdə bunu dəstəkləyəcək azdan çoxdan sistem var. Bizə niyə çıxarıb danışdırırlar, onu hələ də başa düşmüş deyiləm. Neysə, çıxarıb danışdıracaqlar ki, filan şey necə bacardı, filan şey necə bacardı, necə o qorxulardan azad oldu, necə özünə inamı qazandı və beləcə iş bağlanacaq. Və bunun sayəsində, yenə dediyim kimi, Azərbaycanda olduğu kimi, dünyada da ümumi əlili olan şəxslərin üzərində bir təzyiq yaradırlar ki, hər kəs o motivasiyanı qazana bilər. İndividuallıq tamamilə nəzərdən qaçır ki, əlili olan şəxslər ayrı-ayrı fərdlərdir. Onlar bir sosial qrupun içindədirlər. Bir qrupun üzvü deyillər. Eyni anda hərəkət etmir, eyni anda düşünmür, eyni siyasi fikirlərə, ictimai mədəni fikirlərə malik deyillər. Ailələr fərqlidir birincisi. Və biz gətiririk bütün o sosial qrupu, müxtəlif fərdlərdən olan sosial qrupu eyni qazanda ərtməyə çalışırıq ki, siz hamınız birsiniz, sizin hamınızın ehtiyacı olan budur. Bir dənə o sehirli cümlədir ki, sizi belə həyəcanlandırsın, belə sizə bir motivasiya versin ki, başlayasınız işə və filan uğurlar əldə edəsiniz. Dediyim kimi, bu həm beynəlxalq aləmdə, həm də yerli çox kök salmış bir məsələdir və böyük ehtimalla harca 10-15 illərdə fəsadlarını görməyə başlayacağıq. Bəs bundan necə qurtula bilərik? Okey, bu da çox qəşəng sualdır. Mən bunun üçün yalnız bir yol görürəm ki, bu mənim dəfələrlə təkrarladığım bir şeydir. Bir şey çox görürsünüzsə, o sizin normanıza çevrilir. O sizin normanızda siz onu nəzərə almırsınız. Siz onu nəzərə almırsınızsa, o artıq sizin bir hissənizdir. Gündəlik həyatınızın bir hissəsi. Məsələn, siz gətirib bir əlili olan şəxsin plakatını asıb altından onlar belə zəncirlərə qırdılar. Bir əlili olan şəxsin gətirib plakatını asıb onlar zəncirlərə qırdılar deyə yazmaq əlili olan şəxsləri normallaşdırmır. Siz onu zooparkda göstərilən, çox üzr istəyirəm ifadəmə görə, amma zooparkda göstərilən əndrabadi heyvan kimi nümayiş etməyə çalışırsınız. Halbuki sizin iş məkanlarınız elə dövlət qurumlarının özündən başlayaq. Niyə də yox? Yəni, birincisi qanunan məcburiyyəti olan birinci qurumlar onlardır. Sizin işləriniz, iş yerləriniz, əgər əlili olan şəxslərə uyğun olsa, sizin əməkdaşlarınızın biri yox, göz mıncığı kimi nəzərdə tutmuram. Həqiqətən, müəyyən bir qismi əlili olan şəxs olsa və bunun üçün də həmin o quruma uyğun əməkdaş yetişdirmək üçün də sizin müəyyən, yaxşı deyək ki, universitet olmasın, lap peşə məktəbi olsun ki, müəyyəssər, inklusiv, onlar yaratsanız. Lazım deyək ki, biz hamıya bu an, bu dəqiqə izah eləyək ki, baxın, ay cəmaət, bizdə əlili olan şəxslərə belə bir qayğı var ki, buradan metrodan bura gələnən kimi 15 dəfə ölüm riski yaşamışam, səkidən gedə bilmədiyimə görə, amma yenə də var. Yəni, ürəklərində o qayğını hiss eləyirəm mən. Belə bir qayğı var. Bunu göstərmək üçün biz bu dəqiqə kimsəcə yapışıb səhnələr çıxarmalı deyilik. Bizim gələcək planımız indinin yox, 15 ilin, 25 ilin, lap 50 il sonranın olmalıdır. Mən bunu deyəndə bəzən dostlarım mənə deyir ki, bəs Cəmilə, necə belə deyirsən? Bax, görmürsən, bura səhvdir. Bax, burada filan şey var. Deyirəm, bilirəm, mən çalışıram ki, mən bu cığırdan gedim, mən burada yıxılım. İnsanlar görsünlər ki, Cəmilə buradan gedəndə yıxılır. Deməli, buranı düzəltmək lazımdır. Biraz uzun müddətli və bir qədər də təhlükəli plandır. Amma mənim planım budur. Və məncə biz artıq insanların yıxıldığını görmüşük. Yəni, görə bilməliyik. O sertifikatların heç bir şey yaranmadığını başa düşə bilməliyik. Durmadan qrup əlili olan şəxsləri əl işlərinə yönləndirməyinin əmək bazarı formalaşdırılmayacağını dərk edə bilməliyik. Və ən əsası, insanlara çıxıb başqalarının qabağına qoyanda onların örnək yox, əksinə, bəlkə də başqa bir, necə deyim, cəsarət qıran, məyus edən bir obyekt ola biləcəyini dərk edə bilməliyik. Bizim cəsarətimiz onlara imkanlar verməklə olmalıdır.
Təkcə maddi imkandan danışmıram, yəni olsa pis olmazdı. Amma həm də öz yollarına özləri gedə biləcəkləri imkanlar. Həm fiziki mənada, həm də ki, sosial-iqtisadi mənada. Bu qədər.